Uzun illərdə davam edən Fələstin-İsrail münaqişəsində yenidən irəliyə doğru addımın olacağı ilə bağlı ümidlər yaranmağa başlayıb. Belə ki, Fələstin prezidenti Mahmud Abbas İsrailə gələrək müdafiə naziri Benny Gantz'ı öz evində ziyarət edib. 2010-cu ildən bu yana ilk dəfə İsraildə yüksək vəzifəli şəxslə görüş keçirən Abbas Gantz'ın evində 2 saat yarım qalıb. İsrail Müdafiə Nazirliyinin məlumatına əsasən, görüşdə nazir və prezidentlə yanaşı, Fələstin liderinin ən yaxın müşaviri Abbas Hüseyin Əl-Şeyx, eləcə də Kəşfiyyat İdarəsinin rəhbəri Məcid Fərəc, həmçinin İsrailin Fələstin üçün hərbi nümayəndəsi Qassan Alyan iştirak edib. Açıqlamalardan aydın olur ki, görüş məhsuldar keçib. İqtisadi böhran içində olan Fələstinin Təl-Əvivdən 100 milyon şəkillik yardım alacağını açıqlayıb. Burada diqqət çəkən məqam bu tarixi görüşün önəmli səfərlər fonunda baş tutmasıdır. Belə ki, İsrail son aylar ərzində aktiv şəkildə İranın bölgədə təsirini sıfıra endirməklə bərabər, həm də İranla nüvə razılaşmasının əldə olunmaması üçün də addımlar atır. Məhz bu proses çərçivəsində ölkə rəsmilərinin Amerika Birləşmiş Ştatları, Qərbi Avropa ölkələrinə səfərləri təşkil olunub və bu danışıqlarda Qərb ölkələri alternativ olaraq İsraildən Fələstində məskunlaşmaların dayandırılmasını tələb ediblər. Belə tələblərsə daha çox Biden administrasiyası tərəfindən dilə gətirilib. Bununla belə İsrail həm bağlı qapılar arxasında keçirilən görüşlərdə, həm də açıq müstəvidəki müzakirələrdə Fələstin məsələsinə digər ölkələrin müdaxilə etməməsinə çalışıb. Elə ona görə də İsrail baş naziri Naftali Bennett Amerika Birləşmiş Ştatlarından səsləndirilən bütün tələblərə, eləcə də son zamanlar yeni məskunlaşma bölgələrində yəhudilərlə fələstinlilər arasında gərginliyin artmasına baxmayaraq, Fələstin administrasiyası ilə heç bir danışıqlara getməyəcəyini bildirib. Bu baxımdan Gantz Abbas görüşü də Bennett tərəfindən dəstəklənməyib. Bununla belə Bennett seçki qabağı təşviqat kampaniyasında Fələstinlə bağlı vəziyyətin normallaşdıracağına söz verdiyi üçün də bundan tam olaraq imtina edib öz reytingini təhdid altına salmaq istəmir. Müsbət nəticələrə rəğmən, həm Fələstin prezidenti və İsrail müdafiə naziri artıq böyük tənqidlərin hədəfinə çevriliblər. Xüsusilə İsraildəki sağçı qruplar, eləcə də hökumət nümayəndələri, Qantz'ı Abbasla bağlı tutduğu mövqeyə görə kəskin tənqid ediblər. Mən evimə İsraillərin ölümü üçün ödəniş edəni, eləcə də Haqadakı həbsxanaya İsrail ordusunun yüksək rütbəli zabitləri, o cümlədən ev sahibinin özünü atdırmaq istəyəni dəvət etməzdim. Qantz'a sülh danışıqlarının aparılması üçün hökumət tərəfindən heç bir sərbəst fəaliyyət izni verilməyib və o bunu bilir. Masada sülh planı yoxdur. Qantz isə tam fərqli fikirdədir. İsrail Müdafiə Nazirinə görə güclü Abbas daha zəif Həmas deməkdir və bu da istənilən halda Təl-Əvivin maraqlarına cavab verir. Bu, həmçinin İranla potensial savaş ərəfəsində İsrail üçün xüsusi əhəmiyyət daşıyır ki, bunu da hökumət açıq şəkildə etiraf etməkdən yayınır.